Səudi Ərəbistanın kralı Salman bin Əbdüləziz Əl-Səud zirvənin keçirildiyi Kral Əbdüləziz Beynəlxalq Konfrans Mərkəzində Prezident İlham Əliyevi digər dövlət və hökumət başçılarını qarşılayıb. Ərəb və İslam ölkələri rəhbərlərinin, həmçinin Amerika Prezidenti Donald Trumpın iştirak etdikləri zirvə birlikdə güclü devizi altında keçirilib. İlk dəfədir təşkil edilən bu tədbirdə iştirakçı ölkələrin qlobal əmniyyətin sabitliyin təmin edilməsində zorakılıq, terrorizm və ekstremizm ilə mübarizədə rolu və bu sahədə mövcud əməkdaşlığın daha da dərinləşdirilməsi barədə müzakirələr aparılıb. Konfransda Səudi Ərəbistan kralı Salman bin Əbdüləziz Əl-Səud İrana qarşı sərt bəyanatlar səsləndirərək bu ölkəni dünya terrorizminə rəhbərlikdə günahlandırıb. Konfransın açılış mərasimində çıxış edən kral İranı beynəlxalq terrorizmə dəstək verməkdə, bölgənin ərəb ölkələrinin daxili işlərinə qarışmaqda, din və İslam adından sui-istifadə edərək məntəqədə çaxnaşma yaratmaqda və regionda sabitliyi pozmaqda günahlandırılıb. Biz 1979-cu ildən, yəni Xomeyni inqilabından bu günə dək dünya terrorizmin başında duran İran rejiminin din adı altında bölgədə törətdiyi cinayətləri onun xalqının hesabına yazmırıq. Biz ümumiyyətlə millətlərin din və məhzəb arasında bölüşdürülməsini qəbul etmirik. İrana hakim sistem, Hizbullah, Husilər, Daiş, Əl-Qayda və digər terrorçu qruplaşmalar bir-birinə bənzəyir, terrorizmə dəstək verirlər. Biz Daişin və bütün terrorçu qruplaşmaların məhvi uğrunda bircə mübarizəmizə və bununla bağlı iradəmizin olmasına təkid edirik. Konfransda Amerika Prezidenti Donald Trump da çıxış edərək İranın regional siyasətindən, ərəb ölkələrinin daxili işlərinə qarışmasından və beynəlxalq terrorizmə dəstəyindən danışıb. Ər-Riyadda terrorizmə qarşı mübarizə mərkəzinin açılmasını yüksək qiymətləndirən Trump, İranın bölgədə yürütdüyü təxribatçı siyasətini və onun regionun sabitliyinə qarşı yönələn cəhdini qınayaraq, bütün müsəlman ölkələrini İranı boykot etməyə çağırıb. İran 10 illərdir ki, regionda və digər yerlərdə terrorçulara təlim keçir. Onları maddi və hərbi baxımdan təmin edir. İran İsrailin məhv edilməsinin tərəfdarıdır. Bu ölkə Orta Şərqin sabitliyinə həmişə xələl gətirib. Bunu indi də davam etdirir. Suriyada gedən savaşda isə biz bunun şahidiyik. Bugün Tehran rejiminin ən böyük qurbanları İranın öz xalqı və əhalisidir. İran xalqı rəsmi Tehranın radikalizmə, ifratçılığa və terrorizmə verdiyi dəstəkdən əziyyət çəkir. Hazırda regionda, o cümlədən də Lübnan, İraq və Yəməndə sabitliyin pozulmasının əsas günahkarı da İrandır. Trump bildirib ki, Suriyada Bəşər Əsəd rejimi məhz İranın dəstəyinə arxalanaraq öz xalqına qarşı cinayət törədir. Bu səbəbdən də o, İranın təcrid edilməsi üçün bütün millətlərin bir-biri ilə həmkarlıq etməli olduğunu, onun terrorçu qruplaşmalara pul və silah çatdırılmasının qarşısının alınmalı olduğunu vurğulayıb. İran Xarici İşlər Naziri Cavad Zərif isə Donald Trumpın İranla əlaqədə bu şərhlərinə ictimai media hesabından etdiyi paylaşımda reaksiyon göstərib. Twitter hesabından etdiyi paylaşımda Zərif, İran doğru bir seçimi daha yeni geridə buraxarkən, güya demokratiyanın və orta yolun beşiyi olan Amerikanın sədri tərəfindən hücum uğrayır ifadələrini istifadə edib. Zərif, bu hücum xarici siyasətdir, yoxsa Səudiyyə Ərəbistanın alınan 480 milyard dolların qaynağıdırmı sualını verib. Qeyd edək ki, Ər-Riyadda Ordu Behiştin 30-da Amerika və Səudiyyə Ərəbistanı arasında ümumi dəyəri 110 milyard dollar olan bir neçə hərbi kontrakt imzalanıb. Xəbərə görə, sənədlərin imzalanması mərasimində Amerika Prezidenti Donald Trump və dövlət katibi Rex Tillerson da iştirak edib. Ağ Evin nümayəndəsinin sözlərinə görə, müqavilələr Amerika və Səudiyyə Ərəbistanı arasında əmniyyət sahəsində əməkdaşlığı xeyli genişləndirəcək və sabitliyin təmin edilməsinə xidmət edəcək. Ağ Ev rəsmisinin bildirdiyinə görə, qeyd olunan müqavilələr İranın təhdidləri qarşısında Səudiyyə Ərəbistanı və Körfəz regionunda əmniyyətin təmin edilməsinə kömək olacaq. Amerika hesab edir ki, müqavilələr ölkədə 10 minlərlə iş yerinin açılmasına səbəb olacaq. Qeyd edək ki, Səudiyyə Ərəbistanı hərbi xərclərin həcminə görə Amerika və Çindən sonra üçüncü yerdədir.